Azərbaycanda şəxsin ölümündən sonra orqanların transplantasiyası məqsədi ilə götürülməsinə razılığı və ya orqanların götürülməsindən imtina barədə ərizənin forması təsdiqlənib. Şəxs ölümündən sonra donor orqanlarının transplantasiyasını həyata keçirən tibb müəssisəsi tərəfindən transplantasiya məqsədi ilə bədənindən aşağıda göstərilən donor orqanlarının götürülməsinə razılığını və razılaşmadığını bildirməlidir. Səhiyyə Nazirliyinin kollegiyasının qərarı ilə təsdiqlənən ərizə formasında beyin ölümündən sonra əlaqə saxlanılacaq şəxslərdə qeyd edilməlidir.